yar gelir. Eyle merzumun geldiğine varan davanda gördüm birem birem kar gelir. Dedim Kerem gel kaydav bir yoldan. Dedim Kerem gel kaydav bir yoldan. Gördüm ki han oğludur. Gel dünya buna dar gelir neyle ya derdi. Ramlan'a gel.
Yeterler olanla sor ya neyle. Neyle neyle ya derdin alma kadar. Neylem şem neylem şem neylerem yare yare olmacağım. Aşkım Ali Tatlıoğlu. Ali bir şey karşılık verem sana. O ne reaksiydi bir de ona gösterdi. Ha, yakışık bir şey. Ola. Alkışlarınızdan sonra damla ki. Evvela Nana xanım, Allah sizləri var eləsin. Bəli. Ustadlar əyləşib burada. Azərbaycanımızın doğrudan da aşırılıq sənətində bu gün sayılıb seçilən, belə deyərdim, barmaq sayılan, seçilən ustadlar var ki, onlar burada əyləşib. Bəli. Allah sizləri var eləsin. Və sözsüz ki, Əhliman müəllim, Ağamurad müəllim, Ədalət müəllim, Allah sizləri var eləsin, ustadlarımızdır bizim. Bəli. Bu insanlardan biz bəhrələnmişik. Və biz onlardan qabaqcı ustadlardan. Qaldı ki, burada bizim ustad iki dənə də sənətkarlarımız var ki, Antiq əmidir, Mahir əmidir, bunlar aşığın canıdır, ritim aşığın canıdır. Balaban, ritimdir, yaxşı oldusa, bunlar aşığın canıdır. Allah sizləri var eləsin. Amma qaldı ki, o rəqsi, inşallah indi bir parça ritim verərsiniz inşallah. Gəlsin! Rəqs eləyək. Gəlsin! Çox sağ ol. Zilvelerim Tomuz kimi karşıda ne durmuşam ay kadasın aldığın. Zilvelerim Tomuz kimi karşıda ne durmuşam ay kadasın aldığın. Rönder hilgatten sürmelenirdi, rönder hilgatten sürmelenirdi. Kaşın çaman yay kadasın aldığın, kaşın çaman yay kadasın aldığın, kaşın çaman yay kadasın aldığın.